Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Təranə Qumralın qızı Qumral sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Pik az xəbər verir ki, ötən gün Təranə Qumralın doğum günü idi. Müğənni Afət Fərman qızı da doğum günü məclisində iştirak edib. Qumral Afət Fərman qızı ilə rəqs edərkən görüntülərini Instagram hesabında paylaşıb. Onun paylaşımında isə izləyicilərin diqqətini çəkən digər bir məqam olub. Belə ki, Qumralın ayağının natəmizliyi hər kəsin diqqətini çəkib. Onun bu görünüşünü izləyiciləri sərt şəkildə tənqid ediblər. Həmin görüntüləri təqdim edirik.